Əziz uşaqlar, bugünkü dərsimizin mövzusuna başlamazdan əvvəl onu da qeyd edim ki, biz bugündən dərsliyimizin 3-cü bölməsi olan qəribə heyvanlar bölməsinə başlayırıq və bu bölmənin ilk fəsli, yəni mamont və fil mövzularına toxunacağıq. Gəlin, ilk mövzu ilə tanış olaq. Bu mövzunun adı mamont balası adlanır. Mövzu ilə bağlı suallara keçməzdən əvvəl ilk tapşırığın şərti ilə tanış olaq. Nəsli kəsilmiş hansı heyvanları tanıyırsınız? Həmin heyvanlar haqqında bildiklərinizi danışın. Bu məlumatı əldə etmək üçün siz müəyyən ensiklopediyalardan, internet saytından araşdırma apararaq nəsli kəsilmiş heyvanlar haqqında məlumat toplaya bilərsiniz. Bəzi heyvanları niyə nəsli kəsilmiş heyvanlar adlandırırlar? Hansı nəsli kəsilmiş heyvanlar tanıyırsınız? Mən sizə bir neçə nəsli kəsilmiş heyvan təsvirləri göstərəcəyəm. Məsələn, qara sərçə, dinozavr, tüklü mamont, moa quşu. Bu heyvanlar haqqında internet saytından və ensiklopediyalardan müəyyən araşdırma aparıb məlumat toplaya bilərsiniz. O heyvanlara nəsli kəsilmiş heyvanlar deyirlər ki, onlar artıq mövcud deyillər. Onlar bu həyatda yoxdurlar, yaşamırlar. Onların nəsli müəyyən səbəblərdən kəsilmişdir. Elə növbəti sualımız da belə olacaq ki, sizcə heyvanların nəslinin kəsilməsinə nə səbəb ola bilər? Araşdırma zamanı bunu da müəyyən edə bilərsiniz ki, bu heyvanların nəslinin kəsilməsinə səbəb olaraq müəyyən iqlim dəyişikliyini, insanlar tərəfindən müəyyən fəaliyyətlər və yaxud da təbiətdə baş verən müəyyən fəlakətlər, və yaxud da hansısa vəhşi heyvanlar tərəfindən bu heyvanların nəsli kəsilə bilər. Sizcə bunun qarşısını almaq üçün nə etmək olar? Bütün bu məlumatların hamısını siz ensiklopediyadan və müəyyən internet saytlarından məlumat toplaya bilərsiniz. İndi isə gəlin söz boğçasında verilmiş sözlərin mənası ilə tanış olaq. Göründüyü kimi bu sözlər heyvanların adlarıdır. Mamont, begemot və mor. Mamontlar haqqında birazdan biz daha ətraflı məlumat əldə edəcəyik. Begemotun bədən quruluşuna fikir versəz görərsiniz ki, onun burun dəlikləri, gözləri və qulaqları başının yuxarı hissəsində yerləşir. Bu da ona uzun müddət suyun altında qalmağına kömək edir. Morjun iti uzun dişləri, qalın dərisi var. Bu isə onun soyuq ərazilərdə yaşamasına kömək göstərir. Bu heyvanlar haqqında da əlavə məlumatı internetdən və ya müəyyən ensiklopediyalardan əldə edə bilərsiniz. Bəs nəsil sözü nə deməkdir? Nəsil, əcdadı bir olan qohumlar silsiləsinə soy, soy kök deməkdir. İndi isə gəlin mətnlə bağlı sualları cavablandıraq. Onu da qeyd edim ki, sualları cavablandırmaq üçün öncədən mətni diqqətlə oxumanız lazımdır. Necə oldu ki, mamont balası ayıldı? Bu suala cavab vermək üçün gəlin mətnimizin əvvəlki hissəsinə diqqət yetirək. Uzaq şimalda, okeanın sahilində bir qaya ucalırdı. Qayanın altındakı mağarada iri buz parçasının içində donmuş mamont balası vardı. Günlərin birində havalar istiləşməyə başladı, buz parçası əridi və mamont balası ayıldı. Bax, elə bu hissədən belə aydın oldu ki, mamont balasının ayılmasına səbəb məhz istilərin düşməsi, buzların əriməsi idi. Bəs mamont balası kimi axtarırdı? Mətnin davamını oxusaq görərik ki, mamont balası ayılan kimi anasını axtarmağa başladı və mamont balası anasını axtarmağa getdi. Növbəti sualımıza baxaq. Mamont balası nə üçün Afrikaya yollandı? Bax, bu sualı cavablandırmaq üçün gəlin mətnindən bir hissəyə diqqət edək. Əgər bu hissəni diqqətlə oxusaq, görərik ki, mamont balasının Afrikaya yollanmasına səbəb morjun ona verdiyi tövsiyə oldu. Morj ona dedi ki, çox qədim zamanlarda burada belə bir heyvan yaşayıb, amma sonradan onlar Afrikaya köçüblər. Məhz bu məsləhətə görə mamont balası Afrikaya yollandı. Növbəti tapşırığımıza baxaq. Bu tapşırıqda mamont balasının anasını axtararkən hansı heyvanlara rast gəldiyinin ardıcıllığını müəyyən etmək tapşırılır.
Əgər mətni diqqətlə oxumusunuzsa, o zaman bu sualın cavabını asanlıqla verə biləcəksiniz. Təbii ki, mamont balasının ilk qarşılaşdığı heyvan ağ ayı idi. Daha sonra isə o murjla qarşılaşmışdı, hansı ki, məhz murjun məsləhətinə görə o Afrikaya yollanmışdı. Daha sonra isə o meymunla qarşılaşdı və meymundan sonra isə begemotla qarşılaşmışdı. Növbəti tapşırığımıza baxaq. Bu da araşdırma tapşırığıdır. Bu tapşırıqda müəyyən heyvan cütlükləri verilib, hansı ki, bu heyvan cütlükləri haqqında məlumat toplamaq tələb olunur. Bu məlumatı toplayın, çünki növbəti tapşırıqların birində həmin məlumatlardan istifadə edəcəksiniz. Onu da qeyd edim ki, yenə də araşdırma üçün ensiklopediyalardan, internet saytlarından istifadə edə bilərsiniz. Gəlin düşün və cavab ver rubrikasına baxaq və burada verilmiş sualları cavablandırmağa çalışaq. Mamont balası mətnində fil və mamont balasını fərqləndirən xüsusiyyətlər nə idi? Yenə də mətnimizin müvafiq hissəsinə qayıdaq. Gəlin şəklə və mətndən verilmiş hissəyə diqqət edək. Şəkildə onların oxşarlığı aydın görünür. Bəs onları fərqləndirən xüsusiyyət nə idi? Mətndə deyildiyi kimi, fil mamont balasını görüb təəccübləndi. Sən mənə çox oxşayırsan, amma tüklüsən. Mən şimaldan gəlmişəm, səni çox axtarmışam. Göründüyü kimi, onların fərqi məhz mamont balasının tüklü olmasıydı. Digər tapşırıqda isə qeyd olunur ki, mamont balası mətnində fil mamont balasına deyir ki, əslində ikimiz də eyni nəsildənik. Filin sözlərini necə izah edərdiniz? Növbəti A tapşırığına baxaq. Mamont balası mətnində fil mamont balasına deyir. Əslində, ikimiz də eyni nəsildənik. Filin sözlərini necə izah edərdiniz? Əgər xatırlayırsınızsa, söz boğçasında qeyd etdik ki, nəsil sözü əcdadı bir olan qohumlar silsiləsi deməkdir. Bax, bu fikirdən də belə aydın olur ki, mamontla filin əcdadı birdir. Onlar bir nəslin nümayəndələridir. Növbəti suala baxaq. Aşağıda mamont və fil haqqında məlumatlar verilmişdir. Bu məlumatlardan çıxış edərək mamont və fili müqayisə edin. Əvvəlcə gəlin, bu məlumatları diqqətlə oxuyaq və oxuduqdan sonra bu heyvanların oxşar xüsusiyyətlərini müəyyən edək. Oxşar xüsusiyyətləri nədir? Həm Afrika fili, həm də mamontlar sürü halında yaşayırlar. Digər oxşar məlumat isə onların hər ikisinin güclü xortumlarının olmasıdır. Növbəti oxşarlıq isə onların ot yiyən heyvan olmalarıdır. İndi isə gəlin fərqli xüsusiyyətlərini müəyyən edək. Göründüyü kimi, Afrika filinin çəkisi 5 tondur, lakin mamontların çəkisi 10-15 tondur. Afrika filinin dişinin uzunluğu 2-3 metrdir, mamontların dişlərinin uzunluğu isə 4 metr uzunluğundadır. O cümlədən Afrika fillərinin dərisi tüksüzdür, mamontların dərisi isə tüklüdür. Afrikanın çöllərində və meşələrində fillər yaşayır, mamontlar isə şimalda, soyuq iqlim şəraitində yaşayırlar. Bax, biz bu tapşırıqda mamontların və fillərin oxşar və fərqli xüsusiyyətlərini müəyyən etdik. Bu xüsusiyyətləri biz müqayisə cədvəlində yerləşdirə bilərik. Göründüyü kimi, varlıqların oxşar və fərqli xüsusiyyətlərini müəyyən edərkən müqayisə cədvəlindən istifadə etmək daha məqsədə uyğundur. Çünki bu cədvəllə biz məlumatları daha asan yadda saxlaya bilirik. İndi isə gəlin çevir tapşırığına baxaq. Əgər xatırlayırsınızsa, araşdırma tapşırığında verilmiş heyvan cütlükləri ilə bağlı izahda qeyd etmişdim ki, bu heyvanlar haqqında məlumatı toplayın, növbəti tapşırıqda həmin məlumatdan biz istifadə edəcəyik. Topladığınız məlumatlar əsasında siz verilmiş göstəricilərə uyğun müqayisə cədvəli tərtib edərsiniz. Bu göstəricilər həmin heyvanların yaşayış tərzi, qidalanması, ölçüləri, çəkisi və digər xüsusiyyətləri olacaqdır.
Bax belə uşaqlar, bugünkü dərsimiz sona çatdı. Gələn dərsimizdə görüşərik. Hələlik.